Salam, bu video izahımda natural ədədlər mövzusuna aid olan bir isbatı vereceğim və bilirsiniz ki, birinci qruplarda mütləq dərəcədə bir isbat düşür və onları həll etmək üçün ən azından gün ərzində bir isbatı öyrənmək həmçinin riyazi biliklərinizi artıracaq, həm də qarşınıza çıxan isbat suallarını rahatlıqla yaza biləcəksiniz. Natural ədədlər mövzusuna aid olan isbat nədir? Birdən n-ə qədər olan ardıcıl natural ədədlərin cəmi. İsbat Qaus üsulu. Məsələn, bu cəm düsturunu verib, ümumi bu vəziyyətə necə gəlir? Birinci növbədə biz bu cəmi ümumilikdə bu vəziyyətdə məsələn toplamışıq. Tutalım ki, Sn bərabərdir 1 üstə gəlinsin, 2 üstə gəlinsin, 3 üstə gəlinsin. Üstə gəlinsin. Bu n-dən qabaq gələn nədir? N çıxılsın 1. Üstə gəlinsin n. Bunu ardıcıllığı belə yazırıq. Sonra da bu düsturu gəlin bir tərsinə baxaq. N üstə gəl, n çıxılsın 1. Üstə gəlinsin, n çıxılsın 2 gəlir. Sonra üstə gəlinsin nöqtələr 2, üstə gəlinsin 1. Bunları alt-alta toplasaq, Sn-in üstünə Sn gələndə 2Sn bərabərdir. Ümumiyyətlə sol və sağ tərəfi toplayanda məsələn, Sn üstə gəl Sn bərabərdir 2Sn olur. Sonra bu sütunları alt-alta toplasaq, məsələn, birinci sütunda, birinci sütun dediyim, bax bu hissədir. Məsələn, birinci sütun dediyim, bunu toplayanda 1 üstə gəlsin n. Sonra ikinci sütun, bax buranı toplayanda, məsələn, 2 üstə gəlinsin n çıxılsın 1. Yenə də n üstə gəlinsin 1 olur. Bu nöqtələrdən bu formadan mən getsəm, sonuncu sütun, məsələn, n üstə gəlinsin 1, yenə də n üstə gəl 1 olur. Söhbət bundan gedir. Sütunları toplayan n üstə gəl 1. Biz görürük ki, bütün sütunların hamısında biz n üstə gəl 1 alırıq. N üstə gəl 1 alırıq. Bütün sütunların hamısında. Nəticə etibarilə bütün sütunların hamısını n üstə gəl 1 alırsan. Bəs neçə dənə hədd var? N dənə hədd var. N dənə hədd varsa, deməli biz sağ tərəfdə nə aldıq? 2 dənə ümumilikdə belə deyək ki, sol tərəfdə aldıq 2Sn, Sn üstünə Sn, 2Sn. Bəs sağ tərəfdə nə aldıq? M vurulsun M plus 1. Onda da buradan belə çıxır ki, Sn bərabərdir M vurulsun M plus 1 bölünsün 2. Və düstur ispat olunmuş oldu. Sağ olun, uğurlar olsun sizə.